açtı, dana açtı. Anama sonunda. Bırak mı? Solmuş. Ya Allah xeyir versin, doğdan qaşangdılar. Yazımı yaxın, yaxın gəlirlər. Düşü de var, düşü var ya. Evet, şu an düşü var. Yazık. Böyle yiyirlər sütlə sonra. O yiyirlər, sütlə de kimi xamidlər. Adamın nervləri əli sakit olar bu ilə də. Bu misal yoxlar. Yazıqlar, aclar, ay sənə qurban, ver bunun sütündə. Gözünüzü ilk kesin, sonra akşam az qalacaq. Sən isə bir dən oynamaya qoymurlar. Qırıq tökürlər oyunlar. Yox, burası da saat yoxdur, vaxt saat yoxdur. Mən bir sən ucunda fikirləşirdim, mən dedim, bu alınırsa, şey dedim ki, 10 minəcən yeri var da, məsəl üçün bir 50 dənə, 60 dənə götürürəm. Mən dedim, ucaya süpürə, töz sən ki, mən ki, qarşı hamısı çıxıq gedək buradan. Ucaya daha ura geçsəydik, bu bursun öyə yıxıldı. Qalır sonra belə. Danaş, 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 danaş. Yaşan danaştı bu. Yaşan danaştı bu. Yaşan gidi. Lan başı ay önüme el gel sen aldığın bundan çok büyük. Çok büyük. Yok la, la balaca bu. Mən əli gəlir, la bir qarış böyük idi bunlar. Mənim uzunluğu uzunluğu var. Sən vedinə su kimi, su kimi vedinə çırpıq divarca da ya. Hər bir şey anasını əmək.